Salam, hər birinizi xoş gördük. Efirdə mən, Ülker Abbaszadə. Bu gün olan xəbərləri diqqətinizə çatdırıram. Bakıda ölən qonşunun arxasınca oldu 150 minlik maşınla gəldi. Mayın 24-də Nərmanov rayonunun 18-ci polis idarəsinin ərazisində küçədə yaşayan kimsəsiz şəxsin meydi tapılıb. Yaşlı boğmuş, Gəncə sakini 1957-ci il təvəllüdlü Quliyev Adil İbrahimovlu olub. Yaşlı kişi hostel deyilən yerdə ölüb. O, günə 2-3 manat verərək həmin yerdə yaşayırmış. Quliyev morqa çox pis halda gətirilib, üst-başı çirk içində olub. Hətta iydən cəsədə yaxın düşmək olmayıb. Paltarları meydin üzərindən çıxarılandan sonra cəsəd yuyulub, daha sonra yarılıb. Müayinədən sonra məlum olub ki, boğmuş qaraciyər sirrozundan ölüb. Morq işçilərini heyrətləndirən isə mayın 25-də baş verən səhnə olub. Səhər gün morqa 150 min manatlıq qiyməti olan Audi markalı avtomobillə bir kişi gəlib. O, işçilərə özünü təqdim edərək Quliyev Adilin oğlu olduğunu deyib, dəfn etmək üçün atasının meydini aparmağa gəlib. Sosial şəbəkədə qızları şantaj edən şəxsi həbs etdilər. Sosial şəbəkələrdə tanış olduğu qadınları barələrində rüsvayedici məlumat yayacağı ilə hədələyərək onlardan pul tələb edən şəxs saxlanılıb. Nizami rayon polis idarəsinə müraciət edən xanım, sosial şəbəkədə tanış olduğu Aslan adlı şəxsin onun barəsində rüsvayedici məlumatlar yayacağı ilə hədələyərək bir il ərzində 4000 ABŞ dolları və 200 manat pulunu aldığını bildirib. İdarədə araşdırma aparılan zaman həmin şəxsin Biləsuvar rayon sakini, əvvəllər məhkum olunmuş Aslan Əzizov olduğu müəyyən edilib. Həmin şəxs dəfələrlə istintaqa çağırılsa da məsuliyyətdən yayınmağa cəhd göstərib. Bu səbəbdən barəsində axtarış elan edilən Əzizov Nizami rayon polis idarəsi və 23-cü polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat nəticəsində saxlanılaraq istintaqa təqdim olunub. Məhkəmə müştərilərə aldatan kosmetolog Elnarə barədə qərar verdi. Adı müştəriləri ilə qalmaqalda hallanan kosmetoloq Elnarə Rızayeva barəsində məhkəmə qərar verib. Nizami rayon məhkəməsinin hakimi Elnur Nuriyev Elnarə Rızayevanın iddiaçılara küllü miqdarda təzminat ödəməsi barədə qərar çıxarıb. İddiaya görə Elnarə Rızayeva bir müddət öncə gözəllik mərkəzlərindən birinin sahibəsi Nigar Məmmədova və onun bacısı Rəna Sultanova barədə sosial şəbəkədə təhqiramiz sözlər yazıb. Onlara qarşı böhtan xarakterli müxtəlif ifadələr işlədib. Buna görə də bacılar Nizami rayon məhkəməsində Elnarə Rızayevaya qarşı şərəf, ləyaqət və işgüzar nüfuzu ləkələyən məlumatların təksib edilməsi və 50 min manat təzminat ödənilməsi ilə bağlı iddia qaldırıb. Dövlət təhlükəsizlik xidmətlərinin həbs etdiyi gömrük əməkdaşının şikayəti təmin olunmadı. Bakı Apellyasiya Məhkəməsində Azərbaycandan Türkiyəyə 130 min manat dəyərində qızıl ziynət əşyaları və 190 min dollar pulu qaçaqmalçılıq yolu ilə aparmaqda təqsirləndirilən dəstə üzvləri İlqar Əbilov, Elvin Yusubov, Rəşad Nəsibov və Dövlət Gömrük Komitəsinin gömrük sahəsində hüquq pozmalara qarşı mübarizə baş idarəsinin əməkdaşı Kamran Əhmədovun barələrində olan hökmdən verilən apellyasiya şikayəti üzrə məhkəmə iclası başa çatdı. Hakim Əflatun Qasımovun sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərar əsasən, təqsirləndirilən şəxslərin apellyasiya şikayətləri təmin edilməyib. Birinci instansiya məhkəməsinin çıxardığı hökm dəyişilmədən saxlanılıb. Qəzalı obyektlərdə yaşayan köçkünlərlə bağlı rəy verilib. Dərhal köçürülmələrə qeyd olunur. Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonu ərazisində yerləşən 149 qəzalı obyektdə 8701 ailə, 32743 məcburi köçkün məskunlaşıb. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin mətbuat xidmətindən verilən məlumata görə 149 qəzalı obyektin 57-sində məskunlaşan məcburi köçkünlərin dərhal köçürülməsinə dair Fövqəladə Hallar Nazirliyinin tərəfindən texniki rəy verilib. Bugünə olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.